Erməni terrorçularının Laçında minalar bastırdığı faktı şəhəri tərk etmələri üçün verilən vaxtın Kəlbəcərdə və digər ərazilərdə olduğu kimi əleyhimizə işlədiyini təsdiq edir. Minaların piyada əleyhinə olması da göstərir ki, hədəf Laçına qayıdacaq mülki azərbaycanlılardır. Bunu siyasi təhlilçi Asif Nərmanlı deyib. Onun fikrincə evlər və meşələrin yandırılması ermənilərin bölgəni sakit tərk etmək niyyətində olmadığını təsdiqləyir. Heç kim zəmanət verə bilməz ki, kompensasiya almaq üçün yandırılmayan evlərə sürpriz minalar qoyulmayacaq. Bunların qarşısını müəyyən qədər almaq üçün nələrsə edilməlidir. Minaların bastırıldığı faktını əsas götürərək çıxarılma prosesini Azərbaycan ordusunun müşahidə etməsi tələbi irəli sürülə bilər. Elektrik enerjisinin dayandırılması tarixi irəli çəkilə bilər. Məlumatlara görə Laçın şəhəri və Zabuqda qalan ermənilərə avqustun 20-sindən sonra elektrik enerjisinin dayandırılacağı deyilib, bunu daha tez etmək ermənilərin çıxmasını sürətləndirər.